şəxsiyyətlər, hansı ki dissidentlər var idi, onların içərisində az saylı insanlar var idi, onlardan biri Əbülfəz Elçibəy idi. Və ona görə də 20-ci əsrin sonlarında Azərbaycan xalq hərəkatı başlayarkən orada bir çox şəxslər var idi və onların da özünə məxsus biografiyaları var idi. Onların içərisində ən zəngin biografiya malik Əbülfəz Elçibəy idi. Onun universitet həyatında insanlara öz milli mənliyini və milli şuurunu dərk etməsi istiqamətində həyata keçirdiyi işlər, gördüyü əməllər insanların şuuruna çox böyük təsir eləmişdi. Və Milli Azadlıq Hərəkatı başlayarkən Əbülfəz Elçibəy istər-istəməz həmin xalq hərəkatının liderinə çevrildi. Və həmin proses istiqamət aldı Azərbaycan dövlət müstəqilliyinin əldə edilməsinə. 1991-ci ilin 18 oktyabrında Azərbaycan dövlət müstəqilliyini əldə edərkən orada xüsusi rol Azərbaycan Xalq Cəbhəsinin lideri Əbülfəz Elçibəyə və Azərbaycan Xalq Cəbhəsini, hərəkat olaraq Azərbaycan Xalq Cəbhəsinə məxsus idi. Cəbhəçilərin və Əbülfəz Elçibəyin səyi nəticəsində Azərbaycan öz dövlət müstəqilliyinə nail oldu 1991-ci ilin 18 oktyabr tarixində. Bu bizim üçün çox böyük qürur verici bir hadisə idi. Azərbaycanlılar sadəcə müstəqilliyi sıradan bir hadisə kimi əldə etməmişdilər. Bu böyük bir mübarizənin nəticəsidir və bunun böyük bir tarixi var. İstər 1918-ci il 28 may tarixi olsun, istərsə də 1991-ci il 18 oktyabr tarixi. Hər ikisinin önündə bir mübarizə dayanır, insanlarımızın mücadiləsi dayanır. Və Əbülfəz Elçibəyin bu işlərdə çox böyük xidmətləri var. Ona görə biz Əbülfəz Elçibəyin xatirəsini əziz tutur, onu hörmətlə anırıq. İstər Əbülfəz Elçibəy olsun, istərsə Seyid Cəfər Pişəvəri olsun, ziyarət etdiyiniz üçün hər birinizə təşəkkür edirəm. Minnətdaram hər birinizə, çox sağ olun. Hörmətli xanımlar, hörmətli bəylər, Cevun Nəbinin dediyi kimi biz hal-hazırda Seyid Cəfər Pişəvərinin məzarı ümumiyyəyik. Amma bilirsiniz ki, bu günləri 24 iyun Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyin doğum günüdür və eyni zamanda artıq Əbülfəz bəyin ölümündən üzvləri ötən dövr ərzində bugün həm də Türklük bayramı kimi qeyd olunur. Mən fürsətdən istifadə edib bir daha sizi və bizi izləyən hər bir kəsi Türklük bayramı münasibətindən təbrik edirəm. Biz öncə Əbülfəz bəyin məzarını ziyarət etdik və Əbülfəz bəyin həm vəsiyyətinə uyğun olaraq o demişdi ki, məni ziyarət edənlər məndən öncə Seyid Cəfər Pişəvərini ziyarət edəsinlər. Həm onun vəsiyyətinə uyğun olaraq, həm də o böyük şəxsiyyətin öz dəyərlərinə uyğun olaraq biz özümüzə borc hesab etdik ki, bugün onu da biz məzarını ziyarət edək. Azərbaycan tarixində dəyərli şəxsiyyətlər çox olub. Məmməd Əmin Rəsulzadə, Seyid Cəfər Pişəvəri, Məhəmməd Şeyx Xiyabani, Məmməd Əmin Rəsulzadə və digər şəxslər, yəni biz bunları saymaqla qurtara bilmərik. Bunların hər birisinin tariximizdə böyük rolu olub və zaman göstərdi ki, dəyərli şəxsiyyətlər, xalqın tarixində mühüm rol oynayan insanlar heç vaxtı unudulmur. Əslində zaman keçir, onların dəyəri, onların çəkisi, onların önəmi xalqlar üçün daha vacib olur və onların məzarları ziyarətgahlara çevrilir. Çünki o şəxslər özlərinlə böyük dəyərlər daşıyıblar. O dəyərlər xalqları gələcəyə yönəldir, xalqları inkişafa, hədəfə doğru yürüdür. Son illər göstərdi ki, Azərbaycanda milli demokratik dava ilə kommunist düşüncəsinin davası gedir və 100 ilə yaxındır ki, bu dava gedir və bu dava bugün də bitmir. Dünən kommunist ideyasını daşıyan insanların övladları, nəvələri o düşüncə adında, adı kommunist olmasa da o düşüncənin daşıyıcıları olaraq bu günləri milli demokratik daşıyıcı olan insanlara qarşı mübarizə aparır və bugün də o dava davam edir. Mən tez-tez öz yazılarımda qeyd edirəm. Çox təəssüflər olsun ki, bu günləri elə bir zamana gəlib çatmışıq ki, xalqımıza qənim kəsən insanlar, çirkli işlərdə bulaşmış insanlar, milli mənəvi dəyərlərə zidd olan insanlar bu günləri dövlətin yönətimi səviyyəsinə qaldırılır. Amma xalq üçün, millət üçün canından keçən, özünü fəda edən insanlar ya həbsxanalara salınır, ya ölkədən didərgin salınır, ya da ki, müəmmalı şəkildə həyatına son qoyulur. Bu, kiçik bir misal onu göstərir ki, biz Əbülfəz Elçibəyin, Məmmədəmin Rəsulların qoyduğu dəyərlərin daşınması,
dövlətə çatdırılması, dövlət siyasətinə çevrilməsi üçün mübarizəni davam etdirməliyik. Ona görə bizim üzərimizdə çox ağır bir vəzifə durur və mən inanıram ki, biz xalqımızla bir yerdə bu dəyərlərin ümumxalq dəyərlərinə çevrilməsi, dövlət siyasətinə çevrilməsi üçün mübarizəni davam etdirəcəyik və inşallah hədəflərini çatacağıq. Mən Seyid Cəfər Pişəvəri başda olmaqla, Əbu Fəzil Çiləbəy başda olmaqla dünyasını dəyişmiş bütün bizim qurucu babalarımıza, dəyərli şəxsiyyətlərimizə, milli liderlərimizə Allahdan rəhmət diləyirəm və arzu edirəm ki, Allah bizə güc imkan versin ki, biz onların ideyalarını həyata keçirək. Azad, demokratik bütün Azərbaycan qurulmasına nail olaq. Sağ olun. Mən üç növbədə Əbu Fəzil bəyin doğum günü Türkçülük günü münasibətlə sizin hər birinizi təbrik edirəm və ölçümdə özümü təbrik edirəm. Bayramımız mübarək olsun deyirəm. Əbu Fəzil bəyin adı olan yerdə, hər bir yerdə bir bütövlük səslənir. Əbu Fəzil bəyin adı özü bir bütövlükdür. Adı çəkilən yerdə bir bütövlük var. Əbu Fəzil bəyin də bugünkü tədbirində Allah bizə nəsib elədi ki, biz məhz Şəvərli məzarı başında bu tədbiri keçirdik. Bugün oradakılara baxdım mən, bəyi ziyarətə gələnlərin bir hissəsinə baxdım, özümə düşündüm ki, ilahi, bəy bunlarla yəni 11 ay hakimiyyətdə qala bilir. Yəni, onun özü bir yəni, möcüzədir ki, o deyilən insanlar var ki, onlarla nəinki 11 ay hakimiyyətdə qalmaq olmaz, heç bir 10 gün bir yolda getmək olmazdı və bu sonradan da sübut olundu ki, Əbu Fəzil bəyin özünün qurduğu təşkilatı belə zəiflədir. Bərbat günə qoydular, o ki, qaldı onun hakimiyyəti olan. Və bəlkə də ona görə də Tanrı bizə qismət elədi ki, biz gəldik Pişəvərinin məzarı başında bu tədbiri bizi keçirdik və həm də bəyin bir vəsiyyətinə uyğun olaraq bunu keçirdik. Mən bunu bilmirdim, sağ olsun Dilbər xanım dedi, bu müxtar bəydən bilirlər ki, Əbu Fəzil bəyin vəsiyyəti olub ki, məndən qabaq Pişəvərini ziyarət edeyim. Həm də Pişəvərini belə bir dərin məzarda demək olar, ancaq Pişəvəri öz vətənində dəfn olunubdur. Bax, mələk ki, yeri dəyişdirildi, yeri dəyişdirildi. Bu da bir tarixdir. Bu da bir tarixdir. Əslində, bugün biz Pişəvərinin dəfn olunduğu, birinci gündən dəfn olunduğu yerdə deyil. Elə də deyəsən, o özdə olmuşdur. Orada biz elə Pişəvərinin qurduğu hökuməti yıxmağa dəstək olanların başında duranlardan biri dəfn ediblər orada. İnşallah, haqq qədərət yerini tapacaq. Bir daha təbrik edirəm və inanmam ki, bugün Azərbaycanda elə bir nəsil yetişir ki, bu nəsil Şeyx Məhəmməd Xiyabani, Səttar xanın, Pişəvərini, Məhməd Əmir Əsizadənin, Əbu Fəzil Elçi bəyin öndəri elədiyi, bizlərə göstərdiyi demokratiya və bütövlük yolunu ləyaqətlə və şərəflə yürüyəcəklər və biz qalib gələcək. Necə bu Türkiyədə İmamoğlunun gözəl bir sözü var idi. Hər şey çox gözəl olacaq. Mən anlam ki, hər şey çox gözəl olacaq və bunun üçün də özümüz çalışmalıyıq. Bunun üçün də Azərbaycan gəncliyi, bu işin məsuliyyətin çiyinlərinə götürməlidir. Biz artıq ömrümüzün bir 15 ilini, 20 ilini, 30 ilini kimlərəsə inandıq, Əbu Fəzil bəydən sonra kimlərəsə ümid bəslədik. Onların öndərliyi ilə elə bildik ki, nəyəsə mübarizəsini apardıq. Məlum oldu ki, əslində bugün öndə olanların əksəriyyəti bir çoxu bu hakimiyyətin təsiri altında olan insanlardır. Və bu hakimiyyətin maliyyəsi ilə yaşayan insanlardır. Ən qısa formada bugün bir çoxunun əli bir çoxunun cibindədir. Bu gənclik dərk eləməlidir. Bizim yolbayımız Rəsulzadə Elçibəydir, Pişəvəridir. Bundan başqa hər birimiz liderik, hər birimiz dərk eləməliyik ki, artıq bəydən sonra bəyin vəsiyyətinə uyğun olaraq Azərbaycan gəncliyi, Türk gəncliyi məsuliyyətin altına girməlidir. Vətənini, elini, obasını xilas eləməlidir. Və bu yöndə lider elə Azərbaycan gəncinin özüdür. Təbrik edirəm, hər birinizi bayramınız mübarək olsun. Çox sağ olun.